Maraqlı bir xəbər deyim, yəni bu əslində danışılanların günümüzdəki reallığı ilə bağlı. Almaniyanın kansleri Merz Azərbaycana gəlir. Sıradan hadisə deyil, düşünək ki, Merz yeni seçilib və o Helmut Kohl və Angela Merkel xəttinin davamçısıdır, bilirsiniz. Yəni o siyasi məktəbə mənsub bir şəxsdir. O siyasi məktəb isə Almaniyanı bir sənaye devləti kimi gücləndirdi. İndi düşünün ki, elə bir lider yeni seçilib və ilk səfərlərindən biri kimi Azərbaycana gəlib. Bu sıradan bir hadisə deyil və unutmayaq ki, bir neçə gün öncə Mirziyoyev, Özbəkistan prezidenti, daha bir türk lider Yelisey sarayındaydı, Makronla görüşdü, Makronu Türkçə danışdırdı. Bütün bunların hamısı Zəngəzur prosesinə gedir. Və mən Almaniya sənayesinin inkişafı ilə bağlı təsadüfən fikir səsləndirmədim. Həmin o inkişaf nə ilə bağlı idi? Təbii qazla. Və Rusiyadan o təbii qaz asılılığını azaltmaq üçün artıq Türk coğrafiyasındakı o nəhəng rezervləri dünya artıq iqtisadiyyatın mərkəzinə gətirir. Və nə qədər alternativ enerji istehsal edilsə də, nə qədər yeni yollar yaransa da, Allahın verdiyi bir təbii sərvət var ki, onun miqyasına çatmaq mümkün deyil və o təbii sərvətlərin yolu da hardan gəlir, keçir, gəlir? Orta yoldan keçir. Orta yoldan, orta dəhlizdən, Azərbaycan üzərindən, Tapdan, Tanapdan, Türkiyədən, Aralıq dənizi üzərindən ta Avropaya qədər. Və dünya üçün artıq biz belə bir mərkəz halındayıq. Kaş ki, özümüz də onu dərk etsək, öz əhəmiyyətimizi dünyanın artıq bizi dərk etdiyi qədər dərk etsək. Mən ona görə hər iki qonağımın optimist fikirlərini tam bölüşürəm və sizdən də xahiş edirəm ki, əziz seyircilər, bu möhtəşəm verilişi bəyənəsiniz, paylaşarsınız, auditoriyamızın geniş olmasına siz də dəstək verin, bu fikirlər mütləq yayılmalıdır. Bir hörmətli seyircimiz yazmışdı ki, xoşqədəmləri, zaurları efirdən yığışdırıb belə proqramlara imkan yaratmaq lazımdır. Biri də yazmışdı ki, siyasi məhbus məsələsindən nə qədər danışdınız, niyə danışmırsınız, nə qədər xaricdə baş verən proseslərdən danışacaqsınız. Bu əslində xaricdə baş verən proses deyil, əziz seyircilər. Bu bizim tam mərkəzində olduğumuz prosesdir və bu proseslərin indiyə qədər Azərbaycanın, bizim dövlətimizin, millətimizin maraqlarına tərs getdiyi üçün bugün bizim siyasi məhbuslarımız var. Azərbaycan dövləti gücləndikcə, o kənar təsirlər azaldıqca inşallah ki, bizim içdə vətəndaş olaraq birbaşa hiss etdiyimiz o problemlər də Azərbaycanın gündəmindən çəkiləcək.